Salamlar. Bugün hazırlayıram balqabaq dolması. Yəqin ki, əvvəl göstərdim, gördünüz. Balqabaq müəyyən ölçüdə olur. Belə bir ölçülü balqabaqlardan istifadə edirəm. Çox da böyük olmayan. Çəkilmiş mal ətidir. Qoyun ətilə də əvəz edə bilərsiniz. Kim istəyirsə qoyun ətilə əvəz etsin. Bu qədər mal ətinə bir soğan vururam. Eyni ilə yarpaq dolmasını hazırladığımız kimi hazırlayırıq əti. Necə ki, yarpaq dolmasına kişniş vururuq. Ancaq ki, mən buna bugünləri kişniş vurmuram. Kişnişə dadını xoşlamıram kişnişlə. Cəfərə əlavə edəcəm. Əgər cəfəri xoşlamayanlar kişniş əlavə etsin. Yarpaq dolmasına hökmən kişniş vururuq. Soğanı doğrayıram. Sonra isə cəfəri şişirdim. Quru nanə varsa quru nanə içərisinə tökürəm. Qabı işlədərkən altına dəsmal sərək. Bu çox da tərpənməz. Soğanı ətin içərisinə tökdüm və keçirəm növbəti prosesə. Yəni, göyləri dediyim kimi, bugünləri bir az cəfəri də istifadə edirəm. Duz əlavə edirəm. İstiyot. Əgər acı biber varsa, elə birbaşa soğanla acı biber xoşlayırsınızsa, daha doğrusu, acı biber də əlavə edin. Duz kənara qoyuram. Dediyim kimi, quru nanə və yaxud da ki, quru reyhan. Quru nanəni də səpə içərisinə. Düyünü də əlavə edirəm. Düyünü yumru düyüdən istifadə etdim. Yumru düyünü əlimdə belə əzirəm ki, tamam xırda şəkildə olsun. İçərisinə əlavə edirəm. Qarışdırıram. Əllə qarışdırmaq daha da yaxşıdır. Əlimlə qarışdırıram. Baş hissələrini kəsirəm. Rezibiləri burada qoyum və çəngəllə yəqin ki, görsənir. İçərisini isə əgər xüsusi təmizləyən varsa, onunla təmizləyin, mən dolmadığına görə bugün ehtiyatla bıçaqla təmizləyirəm. Bu şəkildə.
çalışıram ki içerisini təmizləyəndə bu hissəsinə gəlib çıxmayın. Yəni ki dolmanı üzüsünün ət içinə yığanda qalmış olsun. Yoxsa dağılar. Qalanları da belə bu şəkildə doğrayıram, təmizləyirəm, bölürəm. Təmizlədim içərisini çay qaşığı ilə də təmizləyəndə rahat olur. Hazırladığım əti içərisinə qoyuram. Düzdür, mən əti çox hazırlamışam. Çünki əti saxlayıb başqa yemək də hazırlayacağam. Ailənizin sayına görə balqabaqdan istifadə edin. Hazırladığımı sona yığıram. Zəif odda bişirirəm və qazana azca su əlavə edirəm. Qapağımı örtürəm, baxıram bişsin. Demək, bişəndə görəcək ki, artıq balqabaqlar müəyyən qədər yumuşaq olub. Bu şəkildə qoymuram, çünki qaynasın, qaynayandan sonra çevirəcəm ki, bu hissələrinə də buxar dəyib bişsin. Demək, keçirəm növbəti mərhələni hazırlamağa. Pomidoru xırda-xırda doğrayıram. İstəsəniz, tomat pastası ilə də əvəz edə bilərsiniz. İndi pomidor yazdır, pomidor var. Mənə elə gəlir ki, pomidorla daha da yaxşıdır. Və 2 və yaxud da 3 diş sarımsaq. Tavaya günəbaxan yağı əlavə edirəm və yaxud da ki, zeytun yağı. Mən günəbaxan yağında bugün bişirirəm. Sarımsaq əzənlə. Sarımsaqı pomidorun içərisinə dökürəm. Pomidoru qoyuram qaz sobasının üzərində, azca bişirirəm. Biraz duz səpirəm. Dolma qaynamağa başlayandan sonra təqribən 5 dəqiqədən sonra ehtiyatla yəqin ki, çiğ gömsənir. Yaxıb belə eləyim. Ehtiyatla bunları bu şəkildə qoyuram. Hazırladığım pomidor və sarımsağı üzərinə əlavə edirəm. Qoyuram pişsin. Baxıram, artıq pişəndən sonra qablara çəkirəm, süfrəyə verirəm. Süfrəyə adətən kim necə istəyirsə, xoşlayarsə verə bilər. Xama ilə və yaxud da ki, mən süfrəyə qatığı sarımsaq da əlavə edirəm. Və yaxud da ki, şüyüdlə qatığı da qarışdırıram. Elə bir sos hazırlayıb süfrəyə verirəm. Bugün də hazırladığım bu qədər sizinlə paylaşdım, bölüşdüm. Siz də bildiklərinizi mənə yazmağı unutmayın.